Bugün səninlə öz dəyərini bərpa edəcəyik. Meditasiyaya başlamadan öncə bir stəkan su iç. Səni heç kəsin narahat etməyəcəyi bir alana keç. Rahat bir vəziyyətdə otur və ya uzan. Bədəninin səni daşımasına icazə ver. Gözlərini yavaşca yum və diqqətini nəfəsinə yönəlt. Burnundan dərin nəfəs al və ağzından yavaşca burax. Bir daha dərin nəfəs al və burax. Hər nəfəs verişində bədənindəki gərginliyin yavaş-yavaş axıb getdiyini hiss et. Dərin nəfəs al. Nəfəs ver. İndi isə diqqətini ürək mərkəzinə gətir. Sinənin ortasına. Orada isti, yumuşaq, güvənli bir enerji hiss et. Bu enerji sənin öz dəyərindir. Sənin var olma haqqındır. İndi özünə sakitcə de. Mən var olduğum üçün dəyərliyəm. Bu sözlərin ürəyinə necə toxunduğunu hiss et. Bəlkə biraz müqavimət var, bəlkə şübhə. Heç problem deyil. Sadəcə müşahidə et. İndi keçmişdən gələn səsləri xatırla. Yetərli deyilsən deyən səsləri, müqayisə edən baxışları, daha çox olmalıydın deyən fikirləri. Bu səslərin sən olmadığını anla. Onlar öyrədilmiş proqramlardır, amma sənin həqiqətin deyil. İndi təsəvvür et ki, qarşında balaca bir sən dayanıb. Saf, günahsız, sevgi dolu. O uşağın gözlərinə bax və ona de. Sən yetərsən. Sən dəyərlisən. Səni olduğun kimi sevirəm. Bu sözlərin o uşağın qəlbini necə isitdiyini, gözlərində necə sevinç yaratdığını, necə üzündə təbəssüm yaratdığını gör, hiss et. İndi bu uşaq yavaş-yavaş sənə doğru gəlir və ürəyinə daxil olur. Qucaqla onu, birləş onunla, qəlbindən daxil olsun, bir bütün olun. Onunla birlikdə özünü qəbul etmə enerjisi bədəninə yayılır. Başından ayaqlarına qədər. İndi özünə de. Mən başqalarının təsdiqinə möhtac deyiləm. Mən öz dəyərimi özüm tanıyıram. Mən layiqəm. Mən dəyərliyəm. İndi isə bədəninə diqqət et. Bu sözlər bədəninin hansı hissəsində rahatlıq yaradır? Əgər hardasa sıxıntı hiss edirsənsə, nəfəsini ora göndər. Dərin nəfəs al və burax. Hər nəfəs verişində özünə qarşı daha şəfqətli ol. Dərin nəfəs al, ver. Və hər nəfəs alıb verdiyində o hiss etdiyin gərginliyin bədənini tərk etdiyini hiss et. İndi təsəvvür et ki,
qəlbindən qızılı bir işıq çıxır. Bu işıq sənin özünə verdiyin dəyərdir. Bu işıq səni əhatə edir, səni qoruyur, səni möhkəmləndirir. Bu işıq qəlbindən çıxır, bütün ətrafına, çevrənə, yaşadığın yerə, bütün dünyaya yayılır. Heç kim bu dəyəri səndən ala bilməz. İndi sakitcə təkrar et. Mən özümə hörmət edirəm. Mən özümə sevgi ilə yanaşıram. Mən yetərliyəm. Mən dəyərliyəm. Mən layiqəm. Bu sözlərin səninlə birləşməsinə icazə ver. Və bir daha yenidən təkrar et. Mən özümə hörmət edirəm. Mən özümə sevgi ilə yanaşıram. Mən yetərliyəm. Mən dəyərliyəm. Mən layiqəm. Və bu sözlərin bütün hüceyrələrinə yayılmasına icazə ver. Və yenidən təkrar et və hər təkrarında bu kəlimələrin bütün bədəninə, bütün həyatına, bütün hüceyrələrinə yayıldığını hiss et. Sanki bir işıq kimi həyatının hər anına, hər hüceyrənə, ruhuna, zehninə yayılır. Bunu hiss et və təkrar et. Mən özümə hörmət edirəm. Mən özümə sevgi ilə yanaşıram. Mən yetərliyəm. Mən dəyərliyəm. Mən layiqəm. Sözlərin necə bütün bədəninə işıq kimi yayıldığını hiss et. Bütün diqqətini bədəninə ver. Dərin nəfəs al. Nəfəs ver. Bədənini hiss et. Olduğun məkanı hiss et. Gücünü hiss et. Öz dəyərini hiss et. Və bil ki, öz dəyərin heç vaxt itməyib. Hər zaman oradaydı. Sadəcə sənə bunu unutturmuşdular. Və sən artıq öz dəyərini xatırlayırsan. Öz dəyərini xatırladın. Dərin nəfəs al. Nəfəs ver. Və elə bu gözəl hisslərlə yavaş-yavaş barmaqlarını tərpət. Bədəninlə yenidən əlaqəyə keç. Və hazır hiss edəndə gözlərini aça bilərsən və özünlə hər zaman bu hissi daşı. Mən var olduğum üçün dəyərliyəm. Şifa oldu. Şükürlər olsun.